Salam dostlar, bugün görəcəyimiz maşın olacaq. BMW-dir, 7-ci seriyadır, F02-dir. Əsas sizə nəyə göstərəcəm? Belə diqqət çəkən oldu mənə. Diqqət çəkin əsas. Bütün bu gördüyünüz sistem, bu beyinlərdir. Beyinlərin qısa adlarıdır da. Yəni, bu boyda maşınlara baxmışdım. Hələ bu qədər xətası olan maşın görməmişdim. Ona görə çox maraqlı idi mənə. Bütün sistemlərində xəta var. Yəni işıq blokundan tutmuş, motorda. Yəni o bir də onda qeyd edim ki, sarı olanlar xətası olanlardır. Amma yaşıl olanlarda isə xəta yoxdur. Bir də bunlar ümumillikdə beyin gedir hamısı. Bir də xətalarını göstərdim sizə burada. İndi hamısını tam deyə bilməyəcəm. Baxın aşağı belə çəkdikcə gör nə qədər xətası var. Bugün məsələn bir qismini düzəldəcəm. Əsasən də bir motoruna baxacaq. Dostlar, xətalarını sildim. Sürücüyə dedim ki, sürsün, gəlsin. Təzədən yoxlayacağam. Təzədən də səhvlərini yoxlayıram. Onu da qeyd edim ki, bu boyda xətaların olmağının səbəbi maşında dinamo zərətqə verməyib. Dinamo zərətqə verməyəndə, normalda 14 volt verilməlidirsə, düşür 10 volta işləməyəndə. Həmin vaxt 10 volta, 7, 8 volta düşür. Həmin vaxtda da beyinlər işləyə bilmir düzgün. Beyinlər düzgün işləmədikdə də səhvlər, xətalar salır. Həmin xətalar da ona görə idi. Bayaq oxuyanda gördüm ki, dinamosunda problem olub buna baxsın. İndi də diaqnostika elədim, indi səhvlərinə baxıram. Hal-hazırda bəzilərini sizə deyəcəm. 4-cü silindr propusk verib, problem verib. Bir də yəqin ki, babinidir, 2 dəfə verib. Sonra turbonun nasosunu verib. Sonra təkərə aid arxa nakratkanı verib. Sonra kamerada verib problem olduğunu. Bəzi şeyləri loru dildə deyirəm ki, daha aydın başa düşülsün. Belə xətaları var, yəni bir çox xətaları var. Sonra radarlardır və s. Amma biz birinci növbədə sürücü bizə deyib ki, bunun motoruna baxmaq lazımdır. Birinci növbədə biz başlayacaq babindən, sonra turbonun nasosunu dəyişəcək. Dəyişəndə sizə göstərəcəm. Dostlar, N63 motordur. Bunun babini dəyişməkdən ötürü birinci bu çıxır. Bunu bu hissədən açdım, xamutundan, buradan çıxartdım və altdan çıxartdım. Burası açmışam hazırda, onu göstərirdim, belə qoyulur qırağa. Və 4-cü silindr, bu gördüyünüz kimi, bu silindirdir. Birinci növbədə, əlbəttə ki, dəqiqləşdirməkdən ötürü ki, babindir. İndi ola bilər, diaqnostika yaza bilər. Amma o deməkdir, 100-100 babində problem var. Motorun kompresiyasında da ola bilər, farsonkalarda da və digər problemlər ola bilər. Ondan ötürü dəqiqləşdirməkdən ötürü yerini dəyişmək lazımdır. Yerini dəyişib yoxlamaq lazımdır. Görə yenə də həmin silindrə verir. Yəni yenə də həmin silindrə verirsə, problemi başqa yerdə axtarmaq lazımdır. Babinlər bu formada çıxır. Gördüyünüz kimi. Mən yerini dəyişəcəm. Dostlar, hazırdır. Hal-hazırda boğulma yoxdur. Bax, gördüyünüz kimi də sürüyün normalda işləyir. Problem bu gördüyünüz babində idi. Sadə bir şeydir. Dəyişdik. Həll olundu. Belə. Kimin sualı olsa şərh bölməsində yazar, cavablandırıram. Sağ olun dostlar.